Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyini paylaşmağı unutmayın. Dünya bazarlarında qara qızılın qiyməti kəskin ucuzlaşmağa başlayıb. Milli Məclisin deputatı Vahid Əhmədov dünyanı bürüyən koronavirusun həyatın bütün məqamlarına təsir etməkdə olduğunu bildirib. Xüsusilə neftin istehsalı və istehlakı ilə məşğul olan Çində, İranda və İtaliyada problemlər yaşanmaqdadır. Əsas problem isə OPEC ölkələrinin ümumi razılığa gələ bilməməsi ilə bağlı olub. Rusiya və Səudiyyə Ərəbistan isə razılaşmadan çıxıb. Vahid Əhmədov bağlanmış müqavilənin vaxtını isə aprelin 1-də başa çatdığını, proseslərin sürətlə dəyişdiyi bir dövrdə aprelin 1-nə kimi hansı dəyişikliklərin baş verəcəyi isə müəmmalı olduğunu bildirib. Proseslərin sürətlə dəyişdiyi bir dövrdə aprelin 1-nə kimi hansı dəyişikliklərin baş verəcəyinin isə müəmmalı olduğunu bildirib. Bu gedişat isə neftin qiymətlərinin daha da ucuzlaşmasına gətirib çıxara bilər. Deputat Azərbaycanın hələ də neftdən asılılığına da diqqət çəkib. Sonda isə neft qiymətlərinin ucuzlaşmasının Azərbaycan iqtisadiyyatına da təsirsiz ötüşməyəcəyini bildirib. İqtisadçı ekspert Natiq Cəfərli açıqlamasında Azərbaycanda xeyli turizm şirkətinin bağlanmaq təhlükəsinin olduğunu və 10 minlərlə insanın işsiz qalmaq təhlükəsinin olduğunu da qeyd edib. Novruz bayramını turizm sektoru üçün itirilmiş hesab etdiyini söyləyən ekspert, turizm sektorunun ayaqda saxlamaq üçün ciddi təşviq proqramlarına ehtiyac olduğunu bildirib. Belə ki, Natiq Cəfərli İran vətəndaşlarının 90%-nin rezervasiyalarını ləğv etdiklərini deyib. İqtisadçı ekspert hər il Novruz bayramı ərəfəsində təqribən 30-35 min İran vətəndaşlarının ölkəmizə gəldiyini, bu faktorun turizm bazarına ciddi təsir göstərdiyini və canlanmaya səbəb olduğunu da qeyd edib. Natiq Cəfərli təkcə Azərbaycanda yox, ümumiyyətlə dünyada turizmin 35% azaldığından da bəhs edib. Hətta virus təhlükəsi artdıqca qlobal turizm gəlirlərinin yarı-bayarı azalması ehtimalı da qaçılmazdır. Qeyd edək ki, bəzi aviaşirkətlər və turizm şirkətləri artıq müflis olduqlarını elan etməyə başlayıb. Turizm şirkətlərinin ayaqda qalması üçün müəyyən təşviq proqramlarının həyata keçirilməsinə ciddi ehtiyac duyulur. Natiq Cəfərli, hökumət ilin sonuna qədər onları bütün növ vergilərdən azad etsə, ən azından onların ayaqda durmasına kömək etmiş olduğunu, əks halda isə Azərbaycanda da çox sayda turizm şirkətinin bağlanmalı olduğunu deyib. Sonda isə iqtisadçı ekspert bu sayda 26 minə yaxın insanın çalışdığını, belə olacağı təqdirdə 10 minlərlə insanın işsiz qalma təhlükəsinin qaçılmaz olduğunu da deyib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumatda yaralmış vəziyyətdən sui-istifadə edərək qanunsuz yolla gəlirlərini artırmaq istəyən, ayrı-ayrılıqda fəaliyyət görsədən, içərlərində xarici ölkə vətəndaşlarda olan bir neçə dəstənin ifşa edildiyi və onların hər bir üzvünün saxlanıldığı bildirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə yaranmış vəziyyətdən sui-istifadə edərək qanunsuz yolla gəlirlərini artırmaq istəyən, ayrı-ayrılıqda fəaliyyət göstərən, içərlərində xarici ölkə vətəndaşlarda olan bir neçə dəstə ifşa edilib və onların hər bir üzvü saxlanılıb. Belə ki, əməliyyat zamanı İran İslam Respublikasının vətəndaşları Bahadur Davud, Moeyn Fard Seyid Məhəmməd və Saviz Əmir Yusif külli miqdarda tibb maskaları satmaq istəyən zaman tutulub. Həmçinin başdarı əməkdaşları tərəfindən keçirilən əməliyyat zamanı Çin Xalq Respublikasının vətəndaşları Yang Kun və Yiming Liunun ölkədən qaçaqmalçılıq yolu ilə öz vətənlərinə göndərmək məqsədi ilə tədarük etdikləri külli miqdarda tibb maskaları, tibbi maskalar, onların Bakı şəhər Yasamal rayonunda kirayə yaşadıkları mənzildən aşkar olunaraq götürülüb. Əməliyyat tədbirlərinin davamı olaraq Çin vətəndaşlarının külli miqdarda tibbi maska ilə təmin etməkdə şübhəli bilinən paytaxt sakini Arif İsmailov da müəyyən edilərək saxlanılıb. Başdarı əməkdaşları tərəfindən keçirilən daha bir tədbir zamanı Xaçmaz rayon sakini Elvin Balamətov, Bakı şəhər sakinləri Elşən Ələkbərov, Aslan Musayev, Şahin Fərzəliyev və Vaqif Mehbalıyev tibbi maska satarkən saxlanılıb. Qeyd edək ki, bu şəxslər tibbi maskaları real dəyərindən dəfələrlə baha qiymətə satışa təqdim etdikləri üçün ifşa edilib. Baş idarənin əməkdaşları tərəfindən keçirilən tədbirlər nəticəsində ümumilikdə 1 milyon ədədə yaxın tibbi maska müəyyən edilərək dəstə üzvlərindən maddi sübut kimi götürülüb. Aşkar edilən faktlarla bağlı baş idarədə araşdırmalar davam etdirilir. Fuad İsmailov 2 ay inzibati həbsə məhkum edilib.
Martın 7-sində Suraxanı rayon məhkəməsi 32 saylı Suraxanı 3-cü seçki idarəsindən deputatlığa namizəd Fikrət Cəfərlinin məşvərətçi səsi hüquqlu komissiya üzvü Fuad İsmailov inzibati xətalar məcəlləsinin 206-cı maddəsi ilə günahlandıraraq 2 ay inzibati həbsə məhkum edib. Fikrət Cəfərli açıqlamasında Fuad İsmailovu Suraxanı rayon polis idarəsinin 32-ci polis bölməsini saxladığını deyib. O Fuadın evindən çıxarkən saxlanıldığını və ona verilən ittihamın sifariş olduğunu da qeyd edib. Fuad İsmailovun narkotikin necə olduğunu belə bilmədiyini, hətta siqaret də çəkmədiyini də vurğulayıb. Onun həbs səbəbinin 32 saylı Suraxan 3-cü seçki dairəsinin seçki məntəqəsində səs vermə zamanı qanunsuzluğun qarşısına alması olduğu deyil. Onun həbs səbəbinin 32 saylı Suraxan 3-cü seçki dairəsinin 8-ci seçki məntəqəsində səs vermə zamanı qanunsuzluğun qarşısına alması olduğunu deyib. Qeyd edək ki, həmin məntəqədə səs vermənin nəticələri etibarsız sayılıb. Xatırladaq ki, Fuad İsmailov daha əvvəl fevralın 21-də Mərkəzi Seçki Komissiyasının binası qarşısında divara seçki qanunvericiliyinin pozulmasına etiraz olaraq full məclis şüarı yazdığına görə saxlanılmışdı. Rəsmi qurumlar hələ İsmailovun saxlanılması barədə məlumat yaymayıb və onun ailəsinə də hər hansı məlumat verilməyib. Koronavirusun dünyada yayılma müddətinin son tarixi açıqlanıb. Koronavirusun az iyun ayına qədər bütün dünyaya yayılmağa davam edəcəyi gözlənilir. Bu barədə Çin Xalq Respublikasının Səhiyyə üzrə Dövlət Komitəsinin xüsusi ekspert komissiyasının rəhbəri Çujuan Nanşani açıqlama verib. Ekspertin açıqlamasında əgər indi bütün dünya ölkələrinin Çində koronavirusun ixracı ilə mübarizə aparırsa, gələcəkdə vəziyyətin dəyişə biləcəyini və dünya ölkələrinin artıq xəstəliyin öz ərazilərindən yayılmaması ilə mübarizə aparacaqlarını bildirib. Avstraliyalı alimlər isə mart ayında koronavirusun yayılması ilə bağlı ən pis ssenarini yayımlayaraq epidemiyanın mümkün nəticələrini təqdim ediblər. Belə ki, mütəxəssislərin fikrincə, əgər hadisələr fəlakətli şəkildə irəliləyərsə, koronavirusu səbəbindən ölənlərin sayının bir il ərzində 68 milyon nəfərə çatacağı ehtimal olunub. Rəsmi Ankaranın Suriyanın ərazi bütövlüyünü dəstəklədiyini və onun heç bir hissəsini işğal etmək niyyətinin olmadığını bildirib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan çıxışı zamanı Türkiyənin müharibədən parçalanan Suriyadakı məqsədləri heç vaxt ora hücum etməkdən ibarət olmadığını, yeganə məqsədlərinin Türkiyəyə sığınan 3,6 milyon və sərhədlərin yaxınlığında İdlib'də yaşayan 1,5 milyon Suriyalının təhlükəsiz qaydada evlərinə qaytarılmasına şərait yaratmaq olduğunu bildirib. Rəcəb Tayyip Erdoğan həm də ən qısa zamanda Suriyanın ərazi bütövlüyünün və siyasi vahidliyinin bərqərar olmasını görmək istədiyini də vurğulayıb. Onun sözlərinə görə Türkiyə Suriyalı qaçqınların yerləşdirilməsindən 40 milyard dollar xərclədiyi halda Avropa Birliyi rəsmi Ankaraya bu məqsəd üçün sadəcə 3 milyard dollar ayırıb. Milli Məclisin mətbuat xidmətinin rəhbəri Akif Təfəkkiloğlu verdiyi açıqlamada Milli Məclisdə deputatların koronavirus təhlükəsi ilə əlaqədar həkim müayinəsindən keçməsinin tam yekunlaşdığını bildirib. Akif Təfəkkiloğlu müayinədən keçən 121 deputatın heç birində koronavirusun əlamətlərinin olmadığını bildirib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.